Su dirilikdir, başlanğıcdır, ilk mövcudiyyətdir. Su həyatın, canlılığın, yaşamağın əsas mənbəyidir. Su təbiətin oyanmasına təkan verən başlıca qüvvədir. Su buğlanan çeşmədir, qaynayan bulaqdır, coşan çaydır. Su şəlalədir, göldür, dənizdir, dəryadır. Su göylərə buxarlanandan sonra yerə qayıdan yağışdır, qardır. Bəzən söz tapmayanda ağzımıza su alıb dayanmışıq. Mehriban olanlara aralarından su da keçmir, demişik. Biri od olanda o biri su alar da demişik. Bəd yuxuları da suya danışmışıq. Hər şey sudan gəlir. Bədənimizin də yarıdan çoxu sudan ibarətdir. Beynimiz, gözümüz, onurğamız, qanımız. Su yerin mövcudluğuna səbəbdir. Yer mənşəli bütün varlıqların yaranması sudandır. Həyatın davamı susuz mümkün deyil. Müqəddəs Avestada yaradanın suya toxunmaqla onu müqəddəsləşdirdiyi vurğulanır. Kitab-ı Dədə Qorqudda isə Tanrının üzünü gördüyü üçün su aydınlıq sayılıb. Gedənin arxasınca su atıblar ki, səfəri asan və qayıdışı salamat olsun. Türk xatunları səfər öncəsi ərlərinə su kimi get, su kimi dön mana deyirdilər. Suyu kiçiyə vermişik. Suya ehsan demişik, dirilik demişik. Su həm yandırandır, həm də donduran. Su məlhəmdir, şəfadır, xilasdır, bərəkətdir. Su fırtınadır, burulğandır, seldir, daşqındır. Su da insan kimidir. Durulan, bulanan vaxtı olur. Coşan, kükrəyən, lal axan vaxtı da olur suyun. Bir də var dayaz su, dibi görünən su, bir də var dərin su, dibi görünməyən su. Yaradan sizləri dibi görünməyən sulardan qorusun. Suyunuz göz yaşından olmasın və su qədər ömrünüz olsun. Amin.